Ya bunu bağlayıp indi yola da götürmək olar özünlə, nə bilim, bayra da hara istəyirsən apara bilirsən. Salamlar, mənim adım Murad Məmmədovdur, 30 yaşım var, Bakı şəhərində doğulmuşam. Bir sıra fəaliyyətlərlə məşğulam, bunlardan biri əlillik sahəsi üzrə mütəxəssis, həmçinin fərdi inkişaf sahəsi üzrə mütəxəssis. Eyni zamanda Uğurun Xəritəsi adlı kitabın müəllifiyəm. Çalışıram ki, məşğul olduğum sahələrdən istifadə edərək cəmiyyətə daha çox töhfə verim və insanların daha çox maariflənməsinə kömək olum. Bu kitabda mən həm öz deməli həyatımdan yazmışam, həm də deməli digər insanların həyatından burada bəhs eləmişəm. Hansı ki məsəl üçün hansı ki mən deməli yeniyetmə olanda mənim həm fiziki maniyələrim çox idi, həm təhsil deməli bariyerlərim var idi. Həmçində kariyera qurmaqla bağlı mənim çoxlu problemlərim olub. Lakin mən tək başına bütün bu maniyələri öz gücümə aşmışam, özümü inkişaf etdirərək və sonradan düşündüm ki, bəlkə başqaları da bu haqda oxusa, onlar da öz çətinliklərini aradan qaldırmaq üçün nümunələrə sahib ola bilərlər. Mən öz həyat hekayəmi burada bir nümunə kimi göstərmişəm. Forum teatr layihəsi var idi. Deməli, mən oraya gedirdim ki, tamaşanın aparıcısı olum. Və sadəcə aktyorlar məşq eləyəndə mən də oturub baxırdım da. Mən də aktiv iştirak edirdim ki, özüm üçün mən də aktyorluq öyrənim, belə deyək. Və gedişatda elə oldu ki, rejissor orada mən öz, bizə tapşırıqlar verəndə mən öz həyat hekayəmdən biraz nəsə qatdım. Oraya dedim ki, gəlin, bizim komandalara bölüşmüşdü. Dedim, gəlin mənim həyat hekayəmin məsələn bir hissəsini oynayaq da. Oynadıq digər komandalar kimi. Sonra rejissor bunu çox bəyəndi. Dedi ki, gəl sən aparıcı olma, həm aktyor ol, həm də elə olundu ki, ümumiyyətlə mənim həyat hekayəmi səhnələşdirdik. Artıq bütün Azərbaycan bilir ki, mən 15 yaşımdan itibarən başlamışam gəzməyə. 15 yaşıma qədər gəzməmişəm tamamilə. Tamaşada həmən anı oynayırdım ki, mən necə ilk dəfə başlayıram gəzməyə, əlil arabasından dururam. Bunu məşq eləyəndə, ilk dəfə rejissor bu səhnəni görəndə rejissor özü ağladı. Mən də çox təsirlənmişdim. Teatr fəaliyyətimə mən Əsa Teatrla başladım. Orada həm təsisçi, direktor və həvəskar aktyor kimi fəaliyyət göstərirdim. Məqsədimiz də deməli bu teatrı yaratmaqda əlilliyi olan şəxslərə deməli yaradıcılığına məşğul olmağa dəstək olmaq idi. İlk tamaşam olub mənim deməli bir şizofren oynayırdım. Bəli. Və həmən dövrdə də mən sizə deyim ki, mən depressiya yaşayırdım. Məşqlərə başlaya bilmirdim heç. Çünki öz minlə başqa beynimdə problem var idi depressiya səbəbiylə və olmurdu. Sonra bir gün mən, bilmirəm indi bunu verə bilərsiniz ya yox, mən biraz içkiliydim və gəldim, elə içkiyə də başladım məşq eləməyə. İlk məşqim belə olmuşdu da. Çox şey idim orada, dolmuşdu içim, onu aktyorluqla çalışırdım, çıxardım. Bəli, sonradan da belə, yəni ilk dəfə şizofreni oynadım səhnədə, sonra depresiyadan çıxdım, tamaşaya artıq belə deyilir, daha sağlam düşüncədə idim. Bir də mənə görə bu bir də çək. Özüm çox şey istəyirəm də, belə olan. Hal-hazırda da Kukla Teatrının nəzdində fəaliyyət göstərən deməli, oyun teatr studiyasına təzəlicən artıq üzv olmuşam və burada fəaliyyətə başlayıram. Amma təbii ki, mənim özüm üçün bəhs eləmir, sırf teatr vasitəsi ilə insanlara nəsə informasiya ötürmək. Çünki mən ümumiyyətlə şey eləyə bilmirəm, hansısa fəaliyyət növündə daimi qala bilmirəm və yaxud da sırf onunla məşğul ola bilmirəm. Son zamanlar isə deyirəm ki, ümumiyyətlə, insanların bir işlə məşğul olmağı öz təbiətinə qarşı biraz ədalətsizliyidir. Çünki insan potensialı o qədər böyükdür ki, bir işlə məşğul olmaq o ədalətsizliyidir öz təbiətinə qarşı.
özümün əliliyim olduğu üçün bu əlilik nədir? Sosial statusdur, düzdür. Buna görə hər hansısa bir sosial statusuna görə nəsə çətinlik yaşayan insanları mən daha yaxşı başa düşürəm və bu mənə daha çox təsir edir. Məsəl üçün, qadınlara qarşı olan da bəzən zaman-zaman olan ədalətsizliyi və yaxud da cinsi ayrı-seçkiliyi artıq bir növ sosial ayrı-seçkiliyidir və bu mənə artıq avtomatik təsir edir. Və yaxud da olsun homoseksuallarla bağlı nəsə bir belə deyək, diskriminasiya olanda bu ən çox bunu belə deyək də bunu ən çox təsir edən insanlardan biri də mənəm. Niyə görə? Çünki qeyd etdiyim kimi özüm də zaman-zaman əliliyimə görə deməli ayrı seçkiliyə məruz qalmışam deyə. Bu artıq məndə siz mən başa düşürsünüz nə demək istəyirəm. Bəli, yəni bir çox insana maraqlı gəlir ki, sənin evə lazımdır qadın zorakılığına qarşı. Məsəl üçün gedib etiraz edirsən və yaxud da sən niyə görə homoseksualları müdafiə edirsən? Mənə deyirlər tez-tez bunu. Mən məsəl üçün 30 yaşım var. Mən qətiyyətlə deyə bilmərəm ki, mən özümü tapmışam. Desəm yalan olar. Və ona görə mən hələ də axtarışdayam. Əslində bu teatrda, yazarlıqda, natiqlikdə hamısı bir növ özümü axtarış yollarıdır. Üç olar da. Bəli-bəli, 3-4 ildir buraların daimi sakiniyəm. 3 dənə kirayə evdə yaşamışam, 2 də bu küçələrdə olub. Bura bir növ Targovun arxa küçələri sayılır da. Bu yoldaşla görüşəcəm, sonra söhbətimizi davam edəcək. Kamil, necə sənə var nə? Sağ olun, xoş gəlin. Yaxşı, sağ olsun. Kef əfəl. Səni gördüm daha yaxşı. Yaxşı. Görüşər yazın. Sağ olun. Sağ olun. Sonuncu iş yerim mənim bank olmuşdu. Bankda 2 il rəsmi olaraq çalışdım və 2 ildən sonra çıxmaq qərarına gəldim. Çünki çox sıxılırdım hər gün eyni şeyləri etməkdən və ayın sonunda maaşı gözləməkdən. Yəni bu biraz çox mənə həm də mənasız gəlirdi ki, sən hər şeyi eləyirsən, nə var, nə var, bir gün. Yəni 30 gün işləyirsən, bir gün bunun mükafatını alırsan, bu biraz mənim üçün ədalətli deyil də, həmçinin də biraz məntiqsizdir. Freelance çalışmağın mənim üçün üstünlüklərindən biri odur ki, mənim yaradıcılığa daha çox vaxtım qalır. Yaradıcılıq da nəyə deyərik? Mən məqalələr yazıram, məsəl üçün maarifləndirici və yaxud da nəsə öyrədici bir məqalələr yazıram boş vaxtımda. Və, yəni, mən daha çox bu işlərlə məşğul olmaq istəyirəm. Yəni, yaradıcılıqla ola bilər ki, aktyorluqla ola bilər ki, yazarlıqla və yaxud da nə bilim, nəsə bir əl işi hazırlamaqla. Vaxt var idi ki, mən heç yerdə işləmirdim və təsəvvürüm yox idi ki, haradasa işləyə bilərəm, ümumiyyətlə necə iş görə bilərəm. Və yaxud da mən 15 yaşıma qədər gəzməmişəm. İndiki, məsəl üçün, ola bilər çəliyi ilə gəzirəm, amma vaxtı olub mən də gəzməmişəm. Yəni, mən bütün bu çətinlikləri bilirəm və bunların öhdəsindən özüm gəldiyim üçün əminəm ki, bir çox insan da gələ bilər də. Ona görə mən bu qədər təkidlə, təkcə əlilliyi olan şəxslər yox, hər kəsi təkidlə tövsiyə edirəm ki, nəsə eləmək lazımdır. Nəsə, yəni, mümkünsüz çox az şey var. Məndə belə bir xüsusiyyət var, mən çox yaxşı təsəvvür edirəm gələcəyi, özümlə bağlı. Yəni ki, nə istədiyimi daha aydın bilmək üçün mən artıq xəyal etdiyim bir şeyin rəngini belə təsəvvür edirəm. Mən, yəni yeniyetmə olanda mən avtomobil idarə edirdim oyunda, GTA oyununda mən avtomobil sürürdüm. Orada Rus estradasının refleks qrupunun mahnısını dinləyərək, Yaraz Bilaneva mahnısını dinləyərək, orada GTA-da maşın sürürdüm. Sonra sürə-sürə düşünürüm ki, mən necə sonra artıq böyəndə özüm avtomobil alacağım və öz avtomobilimi idarə edəcəm. Belə xəyallarım var idi yeniyetmə olanda. Çünki baxmayaraq ki, mən hələ təzə yeni-yeni başlamışdım gəzməyə çəliklərlə, çünki o vaxtda ümumiyyətlə gəzmirdim. Yəni, indiki kimi sərbəstə gəzə bilmirdim və kənardakilər də ümumiyyətlə mənim avtomobil idarə etməyimi yenə də çox böyük şübhə altına alırdılar, amma yenə də mən bunu təsəvvür edirdim artıq ki, necə idarə edəcəm.
əliliyimə görə məcburam avtomobil idarə etməyə. Çünki fiziki olaraq qısa məsafə qət etmə, uzun məsafə qət etmə mənə çətindir. İctimai nəqliyyat da hələ də əlilliyi olan şəxslər üçün tam uyğunlaşmayıb, yəni müəssər deyil kifayət qədər. Bütün bu səbəblər məcbur eləyir ki, mən avtomobil idarə eləyim.